Salam. Mən ölsən də sənin qapına gəlməzdim. Amma qızımın taliyi ortaya qoyulub. Nəysə. İndi ki, Orxan yaddaşını itirib, mənə elə gəl ki, sən də məndən razı olarsan. Nəyə? Onsuz da biz hamıya demişik ki, Orxan toy günü düşüb qəzaya. Ona görə toyu təxirə salmışıq. Özünə gələn kimi sən də onu elədi. Deyək ki, toy günü düşmüsən qəzaya. Ona görə də toy təxirə salınıb. Əgər mənim dediklərimlə razısansa, ev yox, evləndirərik onu. Bu məsələyə xitam verərik. Yox, əgər razı deyirsənsə... Nəyə danışırsan? Əlbəttə razıyam. Əlbəttə razıyam. Bəyəm, sən bilmirsən ki, ya, bu uşaqların evlənməyini ən çox istəyən mənə. Əla. Əla. Öz aramızda yüngül bir məclis eləyərik. Və salam. Yaxşı. Al. Bu şəkilləri göstərərsən Orxanım. Deyərsən ki, nişanının Səbinədir. Sən onu istəyirsən, ondan toyun olmalıdır. Yaxşı. Nə öyrədirəm səni? Özün məndən yaxşı bilirsən, nə demək lazımdır? Yaxşı, yaxşı bacı. Razıyım. Elə bilirəm ki, bu söhbət heç kəsə çatmamalıdır. Bir daş altdan, bir daş üstdən. Narahat olma, yaxşı. Bilirsən də, yerində, göyündə qulağı var. Narahat olma, baş üstə, yaxşı.